Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Yaşayıram gəlir nəfəsim Vətən uğrunda döyülür nəfsim Sona qədər ölkəmə bağlıyam Çünki mən Azərbaycanlıyam Ürəyimdə coşur doğma nəğmələr Vətən sevgisində dəli qanlıyam Qəlbimdə əbədi Salam, xoş gördük sizi, hörmətli televiziya tamaşaçıları, studiyamızın qonaqları, yarışmamızın iştirakçıları və sevimli dünya azərbaycanlıları. Mən Azərbaycanlıyam milli bilik yarışması yenidən ekranlarınızın qonağıdır. Yenidən bir araya gəldik. Bir araya gəldik ki, bir daha Azərbaycanımızı tanıyaq və tanıdaq. Bugün möhtəşəm bir oyun olacaq. Çünki biz böyük final oyununun astanasındayıq. Bugün 7-ci mövsümün 4-cü onluğunun qalibləri ilin qalibi adı uğrunda mübarizə qatılmaq üçün yarışacaqlar. Əslində, bugünkü qalib də əvvəlki 3 onluğun qalibi kimi artıq adını Mən Azərbaycanlıyam Milli Bilik yarışmasının 2 qat qalibləri sırasına yazacaq. Lakin ilin qalibi olmaq yarışmada iştirak edən hər bir gəncin arzusudur. Bu arzuya kimin çatacağını finalda öyrənəcəyik. İndi isə son onluğun qalibi olmaq üçün yarışacaq intellektuallarımızla tanış olaq. Beləliklə, tanışlıq. Mirazər Məmmədzadə Seyfəli Nuriyev Əsəd Əsədullayev Şöylə Nuri Kənan Rəhimov Amir Cəfər Quliyev Pərvanə Bəşirli Faiq Məmmədov Cəmil İskəndərli Və bir iştirakçımız, intellektualımız da iştirak etməli idi bu yarışmada Hafiz Məmmədov, amma müəyyən üzrlü səbəblərə görə bugün yarışmamıza qatıla bilmədi, ona görə Əziz intellektuallarımız, bugünkü yarışmada 9 nəfərsiz, 10 nəfər yox.
Belə. İştirakçılarımızla tanış olduq və sırada isə təbii ki, təşəkkürlərimiz var və mən ilk olaraq yarışmamızın birbaşa təşəbbüskarı olan Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinə təşəkkürünüzü bildirmək istəyirəm. Gənclərimizə hədiyələri təqdim edən və bizə hər cür texnoloji dəstək verən Azərbaycan Respublikası Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyinə də təşəkkürümüzü bildiririk. Təhsil Nazirliyimizə də əlbəttə ki, təşəkkürlərimiz var. Və yarışmamızı ölkəmizdə və onun hüdudlarından kənarda milyonlarla tamaşaçılara yayımlayan Azərbaycan televiziyasına da dərin təşəkkürümüzü bildirmək istəyirik. Təşəkkürlərimiz bu qədər. İndi isə əziz intellektuallarımız, əslində yarışmamızın qaydaları ilə siz tanırsınız. Amma təkrar biliyin anasıdır, necə deyirlər. Ona görə bir də xatırladıram ki, yarışmamız 3 turdan ibarətdir. Seçim, oyun və final turlarından və oyun əsnasında hər turun qaydaları haqqında məlumat verəcəyim sizə. İlk seçim turumuz olduğu üçün onun qaydaları haqqında məlumat verirəm. Mən seçim sualını səsləndirirəm, vaxt getdi deyirəm və zil səsi səslənir. Və zil səsindən sonra siz düymələri basırsınız və kimin işığı birinci yansa o cavab verəcək. Və sonra oyun turumuza qayıtılacaq intellektualımız. Şərtlər yadınızdadır, aydındır məncə. Elə isə gəlin başlayaq, diqqətli olun, seçim sualı səslənir. Sual belədir. Bu zehir mağarası hansı İnzibati rayonunun ərazisində yerləşir? Vaxt getdi. Seyfəli Nuriyev birinci olub. Seyfəli, buyurun cavabınız. Bu zehir mağarası. Mən fikrimcə bu Lerik rayonu. Hansı? Lerik. Lerik rayonunda deyirsiniz yerləşir. Düzdür, Lerik rayonunda yerləşir. Hörmətli tamaşaçılar, beləliklə bugünkü yarışmamızın ilk iştirakçısı Seyfəli Nuriyevdir. Seyfəli, buyurun. Seyfəli, yarışmamızı daim izləyən tamaşaçılarımız artıq sizi tanıyır, amma tanımayanlar da var. Ona görə gəlin bir də özünüz haqqında məlumat verin qısaca olaraq. Mən Nuriyev Seyfəli Lətifoğlu, 2000-ci ildə Sabirabad rayonu Əlcanlı kəndindən olmuşam. 2006-cı ildə həmin kəndin Niyaz İsmailovadan tam orta məktəbin birinci sinifinə daxil olmuşam. 2013-cü ildə təhsilimi Nərmanovadına Sabirabad şəhər 2 saylı məktəb liseydə davam etdirərək, 2017-ci ildə qəbul imtahanlarında iştirak edərək Azərbaycan Respublikası Prezidenti yanında Dövlət İdarəçisi Akademiyasının Dövlət və Bələdiyyə İdarə Etməsi ixtisasına daxil olmuşam. Hazırda həmin ixtisas üzrə birinci kurs tələbəsiyəm. Maraqlarım müxtəlifdir, müxtəlif idman növləri ilə maraqlanıram. Mən Azərbaycanlıyam daxil olmaqla müxtəlif intellektual oyunlara baxıram və bəzilərində iştirak edirəm. Hobbi olaraq müxtəlif yanırından asıl olmayan müxtəlif mahnıları, musiqilərə qulaq asıb, həmin musiqiləri saxlayıram. Yəni, onları yığıram, kolleksiya kimi. Maraqlar yığıram. Siz bir dəfə bizim oyumuzun qalibi olmuşsunuz. Bəli. Necə hissi idi o? Çox, belə ifadə eləmək mümkün deyil. İfadə eləmək mümkün deyil. Arzu edirik ki, bu gün də qalibiyyət qazana biləsiniz. Belə. Oyun turumuzun qaydaları haqqında məlumat verməyə ehtiyac varmı? Heç nə dəyişmədi. 5 mövzumuz var. Dil və ədəbiyyat, tarix və etnografiya, coğrafiya, mədəniyyət və incəsənət və ümumi mövzu. 9 suala cavab verməlisiniz. Hər mövzuda 3 sual var. 20 saniyə vaxt veriləcək sizə düşünməyə və auditoriyadan 2 dəfə kömək götürə bilərsiniz. Başlayaq. Buyurun. Tarix və etnografiya. Tarix və etnografiya. Seyfəli tarix və etnografiyanı seçdi və biz Seyfəli ilə tarix və etnografiya mövzusunda oyunumuza başlayırıq. Seyfəli, tarix və etnografiyadan birinci sual. Nadir Şahın əmisi oğlu olan bu şəxs Urmiya xanlığının əsasını qoymuşdu. Əfşar tayfasından olan bu xan kimdir? Vaxt gəlməsin, Fətəli xan Əfşar. Fətəli xan. Düzdür. Növbəti sual. 1421-ci il avqustun 1-də Şirvanşah 1-ci Xəlilullahın kömək etdiyi Teymuri Şahruxla Qaraqoyunlular arasında baş verən bu döyüşdə Şahruq Qaraqoyunlular üzərində qələbə çaldı. Qara Yusifin oğlanları İskəndər və İsfəndiyarın məğlub olduğu bu döyüş hansıdır? Vaxt çəkməsin, Alaşqırt vadisində döyüş vaxtı, Alaşqırt döyüşü. Alaşqırt döyüşü. Tamamilə doğrudur. Və üçüncü sual. Bu komitə 1917-ci il martın 17-sində müvəqqəti hökumətin Bakıda yerli hakimiyyət orqanı olaraq yaradıldı.
Sözü gedən bu komitə hansı idi? Vaxt getsin. Vaxt getdi. Vaxt bitdi Seyf Əli. Versiyam var aslında. Hansı? İctimai İşlərin İcraiyyə Komitəsi. Qəbul edim cavabınızı? Edim. Etdim. Cavabınızı qəbul edirəm kiçik bir düzəlişlə. İctimai Təşkilatların İcraiyyə Komitəsi. Amma düzdür cavabınız. Həcanlanmayın, çox həcanlısınız deyəsən. Həcanlanmayın. Tarix və etnografiya mövzusunda olan 3 suala cavab verdiniz və mövzunu dəyişməliyik. Coğrafiya. Coğrafiya. Seyf Əli coğrafiyanı seçdi və biz Seyf Əlinin coğrafiya mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir. Goranboy rayonunda yerləşən Ağcakənd yatağı hansı faydalı qazıntı ilə zəngindir? Vaxt getsin. Vaxt getdi. Buyurun Seyf Əli. Köməkdən istifadə edəyim. Köməkdən istifadə eləmək istəyirsiniz. Buyurun, bilən varsa. Rahil Dadaşlı, Dövlət İdarəçilik Akademiyası Beynəlxalq Münasibətlər 2-ci kurs. Mənim fikrimcə bu gips yatağıdır. Ağzakən gips yatağı. Rahil deyir ki, bu gips yatağıdır. Qəbul edirəm. Qəbul edirsiniz. Biz də qəbul etdik. Rahil, çox sağ olun. Bu gips faydalı qazıntı ilə bağlı olan yatağıdır. Bir köməyiniz getdi. Və növbəti sual coğrafiyada. Qədim tarixə malik bu ərazi dəniz səviyyəsindən 2300 metr yüksəklikdə Quba rayonunda yerləşir. Prezidentin 2007-ci ildə imzalanmış sərəncamı ilə bura eyni adlı dövlət, tarix, memarlıq və etnografiya qoruğu elan edilmişdir. Söhbət haradan gedir? Vaxt getsin. Vaxt getdi. Bu ərazi dəniz səviyyəsindən 2300 metr yüksəklikdə Quba rayonunda yerləşir. Dövlət tarixi memarlıq və etnografiya. Buyurun Seyf Əli. Köməkdən istifadə eləmək istəyirsiniz. Buyurun. Rahil Dadaşlı, Dövlət İdarəçilik Akademiyası Beynəlxalq Münasibətlər 2-ci kurs. Mənim fikrimcə bu Xınalıq kəndi. Rahil deyir ki, bu Xınalıq kəndidir. Xınalıq. Qəbul edirəm. Qəbul edirsiniz. Seyf Əli. Əlbəttə bu Xınalıqdır. Düzdür. Çox sağ olun. Qubada ən qədim məskənlərdən biri və ümumiyyətlə Azərbaycanın ən qədim məskənlərdən biridir Xınalıq. Və üçüncü sual. Üçüncü sual? Coğrafiyadan. Üçüncü sual. Hündürlüyü 2415 metr olan vulkan, magmatik mənşəli bu dağ andezit-dasit çuxurlarından təşkil olunmuşdur. Culfa rayonu ərazisində yerləşən bu dağ hansıdır? Vaxt getdi. Seyf Əli, vaxt bitdi. Bu dağ hansıdır? Magmatik mənşəli 2415 metr hündürlüyü olan bir dağdır. Və bu dağ Culfa rayonu ərazisində yerləşir və bu dağ hansıdır? Məşhur dağdır. Seyf Əli, buyurun, cavabınız. Versiyanız yoxdur. Heç yoxdur versiyanız. Xeyr. Qəbul edirəm cavabınızı, yoxdur versiyanız, təəssüf. Yəqin ki, mən elə düşünürəm ki, siz bu sualın cavabını bilirsiniz. Sadəcə bugün sizə həyəcan çox mane olur. Siz bura gələndən bəri çox həyəcanlısınız və fikrinizi toplaya bilmirsiniz. Haqlıyam mən ya yox?
Bugün tək gəlmişəm. Hə? Bugün tək gəlmişəm, ona görə. Yox, tək gəlməyinizi mən söhbət onunla getmir. Sizə kömək eləyən tamaşaçılarımız var. Yox, ona görə yox. Mənəvi cəhətdən, yəni siz. Amma bir dəfə qalib olmuşsunuz bizim yarışmamızın qalibi. O deməkdir ki, siz artıq adınızı mən Azərbaycanlıyam milli bilik yarışmasının tarixinə yazmışsınız. Eybi yox. Bu dəfə uğursuzluq oldu. Sualın cavabı isə İlan dağı idi. İlan dağı. Bilirdiniz yəqin ki. Bilirdiniz. Eybi yox. Üzülməyin. Seyf Əli, bu bir oyundur, bir yarışmadır. Biz sizə uğurlar arzulayırıq. Çox sağ olun. Hörmətli tamaşaçılar, biz isə keçirik növbəti seçim turumuza. Sual belədir. Orta əsr müəlliflərinin əsərlərində bu şəhər Qafqazın ən böyük şəhəri. Şərq aləmində Bağdaddan sonra ən böyük şəhər adlandırılır. Haqqında danışdığımız bu şəhər hansıdır? Vaxt getdi. Əsəd Əsədullayev. Birinci olub Əsəd cavabınız. Mənim fikrimcə bu Bərdə şəhəridir. Fikrinizcə bu Bərdə şəhəridir və bu həqiqətən də Bərdə şəhəridir, düzdür. Hörmətli tamaşaçılar, növbəti iştirakçımız Əsəd Əsədullayevdir. Əsəd, buyurun. Əsəd, xoş gördük sizi. Çox sağ olun. Uğurlar arzulayırıq. Sağ olun. Və gəlin bir də sizlə tanış olaq. Əsəd Əsədullayev 1999-cu ildə Lənkəran rayonunda anadan olmuşam. 2005-ci ildə Lənkəran rayon Nərmanabad kənd Şəhid İlman Məmmədov adına tam orta məktəbinə gedmişəm. 2016-cı ildə həmin məktəbi bitirərək Dövlət İdarəçiliyi Akademiyasına Beynəlxalq Münasibətlər ixtisasına daxil olmuşam. Hal-hazırda 2-ci kurs tələbəsiyəm. Boş vaxtlarıma gəldikdə ən çox musiqi dinləməyi, tarixi məqalələr oxumağı, gəzməyi istirahət xoşlayıram. Çox gözəl. Sizə uğurlar arzulayırıq. Bir də bilirsiniz bu onluğun oyunudur və bu gün qalib gəlsəz ilin qalibi adı uğrunda mübarizə aparacaqsınız ilin finalında. Uğurlar sizə və mövzu seçimi. Tarix və etnografiya seçim. Tarix və etnografiya. Əsəd tarix və etnografiyanı seçdi və biz Əsədlə tarix və etnografiya mövzusunda oyunumuza başlayırıq. Sual belədir. 1996-cı ilin dekabrında keçirilmiş bu sammitdə ümummilli lider Heydər Əliyevin qətiyyətli mövqeyi sayəsində ATƏT-in üzvü olan 54 ölkənin 53-ü Dağlıq Qarabağ münaqişəsi ilə bağlı qəbul edilmiş bəyanatda Azərbaycanın ərazi bütövlüyünü dəstəkləmişdir. ATƏT-in bu sammiti hansı şəhərdə olmuşdur? Lissabon şəhəri olmalıdır. Bu tarixdə ATƏT-in Lissabon sammiti kimi tanınır, düzdür. Növbəti sual. 1805-ci il mayın 14-də Rusiya ilə Qarabağ xanlığı arasında imzalanan kürəkçək müqaviləsi neçə maddədən ibarət idi? Vaxt getdi. Bitti. 11 ya 12 fikirləşirdim. 11 və cavabınız? 11 maddə. 11. 11. Kürəkçək müqaviləsi 11 maddədən ibarət idi, düzdür. Və üçüncü sual. Sual belədir. 1297-1298-ci illərdə Azərbaycanın şimalında Taycu oğlunun başçılığı ilə baş vermiş qiyam hansı dövlətə qarşı idi? Bu, səhv eləmirəmsə, Hülakı dövlətinin başçısı Qazan xana qarşı olmuşdu. Çünki o, İslamı qəbul eləmişdi, ona qarşı qiyamlar olurdu ölkədə. Monqollar o qəbul eləmirdi. Ətraflı cavabınıza görə təşəkkür, səhv eləmirsiniz. Hülakülər dövləti. Belə, tarix və etnografiya bitdi, mövzunu dəyişməliyik. Buyurun. Coğrafiya. Coğrafiya. Əsəd coğrafiyanı seçdi və biz coğrafiya mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir.
Cənub meyvəçiliyi, püstə, əncir, zeytun üzrə ixtisaslaşan iqtisadi coğrafi rayon hansıdır? Vaxt geçsin. Abşeron iqtisadi coğrafi rayonu, fikirləşirəm, zeytun. Cavabınız? Abşeron olar, çünki zeytun Abşeronda bitir. Abşerondur, düzdür. Növbəti sual. İllik yağıntının mümkün buxarlanmaya nisbətinə əsasən hesablanan əmsal necə adlanır? Rütubətlənmə əmsalı olmalıdır bu. Rütubətlənmə əmsalı. Hələ. Olmalıdır ya? Yəni elədir. Düzdür. Əsəd, siz çox ehtiyatlısınız və olmalıdır sözü deyirsiniz. Yəni bu olmalıdır, bu, lakilər olmalıdır. Və üçüncü sual. Bu neft kəməri 2003-cü ilin ikinci rübündən 2005-ci ilin aprel ayına qədər inşa edilmişdi. Kəmərin uzunluğu 1768 kilometrdir. Azərbaycan neftini Xəzər dənizindən Türkiyəyə, oradan Aralıq dənizi vasitəsilə Avropa bazarlarının nəqlini həyata keçirən bu kəmər hansıdır? Bu Bakı-Tbilisi-Ceyhan olmalıdır. Yəni, dur, Bakı-Tbilisi-Ceyhandır. Olmalıdır ya, odur. Dur, Bakı-Tbilisi-Ceyhan. Bakı-Tbilisi-Ceyhandır, düzdür. Belə, coğrafiyanı da bitirdiniz və növbət mövzu. Dil və ədəbiyyatı seçək. Dil və ədəbiyyatı seçək. Seçək. Əsəd dil və ədəbiyyat mövzunu seçdi və biz Əsədlə dil və ədəbiyyat mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir. Onun nəvazişkar, munis və ahənglə dolu mahnıları indi də harada isə qəlbimin dərinliklərində səsləməkdədir. Mirzə İbrahimovdan bir sitatdır. Bu cümlədə mübtəda nə ilə ifadə olunmuşdur? Burada onun mahnıları, məncə üçüncü növ təyin söz birləşməsi, onun mahnıları səsləməkdədir, məni səsləmək. Qəbul edin. Təyin, bəli. Onun nəvazişkər, munis və ahənglə mahnıları. Dolu mahnıları. Bəli, bu üçüncü növ təyin söz birləşməsidir, düzdür. Növbəti sual. Azərbaycan klassik ədəbiyyatının geniş yayılmış janrlarından olan mürəbbi janrında yazılmış şeirlərin hər bəndində neçə misra olur? Vaxt keçdi. Vaxt getdi. İki köməyiniz var, iki sualda qalıb. Vəziyyət yaxşıdır. Bilməsəz, zala müraciət edə bilərsiniz. Vaxt bitdi Əsəd və... Zala müraciət eləyək. Sizin heç versiyanız yoxdur, yəni? Yox. Yox. Zala müraciət eləyək. Bəli. Müraciət eləyək. Yəni, zaldan kömək olsa. Rahil Dadaşlı Dövlət İdarəçilik Akademiyası Beynəlxalq Münasibətlər 2-ci kurs. Mənim fikrimcə 4 bəndir. 4. Rahil 4 deyir ki, 4 misra olur. Qəbul edək. Qəbul etdiniz. Mən də qəbul etdim. Mürəbbi janrında yazılmış şeirlərin hər bəndində 4 misra olur, düzdür. Əsəd, beləliklə biz gəlib çatdıq 9-cu sualı. Bir köməyiniz var və vəziyyət əslində yaxşıdır. Sual ədəbiyyat sualıdır. Yenə. Bəli. Mirzə Fətəli Axundzadə bu komediyasını 1855-ci ildə yazmışdı. Əsərin bir adı da Şəhri Təbrizdədir. Səkinə, Zeynəb, Ağa Mərdan Halvaçı oğlu, Ağa Həsən kimi obrazların iştirak etdiyi bu əsər hansıdır? Vaxt getdi. Səkinə, Zeynəb, Ağa Mərdan Halvaçı oğlu, Ağa Həsən kimi obrazların iştirak etdiyi bu əsər 1855-ci ildə yazılmışdır. Əsəd, vaxt bitdi. Kömək götürək, çünki bunu da bilmirəm. Kömək götürmək istəyirsiniz. Buyurun, bilən varsa. Taliyyə Sənab Baş Dövlət Universiteti Hüquq Fakültəsi 2-ci kurs, mənim fikrimcə bu müdafiə vəkillərinin hekayətidir. Taliyyə deyir ki, bu müdafiə vəkillərinin hekayətidir. Qəbul edək. Sizin, Əsəd, müdafiə vəkillərinin hekayəti əsərindən
ümumiyyətlə məlumatınız var? Xeyr, oxumamışam. Oxumamışsınız? Deməli, ədəbiyyatı yaxşı oxumamışsınız. Oxuyun, niyə? Mən səhv eləmirəmsə, bu Mirzə Fətəli Axunzadənin son komediyasıdır. Səhv eləmirəmsə. Oxuyun, niyə? Çünki bu əsər, daha doğrusu bu əsər haqqında sual və sizin cavabınız sizi finala apardı. Bu müdafiə vəkillərinin hekayətidir, düzdür. Əsəd, təbrik edirəm sizi. Siz finaldasınız və finalda sizə uğurlar. Çox sağ olun. Hörmətli tamaşaçılar, biz isə keçirik növbəti seçim turumuza. Bu rayonun adının mənası süvari qoşun növü deməkdir. Şəhər ərazisində keçmişdə saxlanılan süvari polkun adından götürülüb. Sözü gedən bu rayonumuz hansıdır? Vaxt getir. Pərvanə Bəşirli, Pərvanə xanım. Mənim fikrimcə Qusar rayonudur. Qusar rayonu. Tamamilə doğrudur fikriniz. Qusar rayonudur. Hörmətli tamaşaçılar, növbəti iştirakçımız Pərvanə Bəşirlidir. Pərvanə xanım, buyurun. Pərvanə xanım, xoş gördük. Xoş gördük. Necəsiniz? Çox sağ olun, yaşaməz. Çox sağ olun. Uğurlar sizə. Və gəlin bir də tamaşaçılarımıza, qonaqlarımıza özünüz haqqında məlumat verin. Mən Pərvanə Bəşirli, 1997-ci ildə İsmail rayonunun Qubaxəlli kəndində anadan olmuşam. 2005-ci ildə həmin rayonun Sahib Əhsənov adına kənd tam orta məktəbinin 2-ci sinifinə daxil olmuşam. 2015-ci ildə həmin məktəbi məzun olaraq bitirmişəm və 646 ilə Bakı Dövlətin Filologiya Fakültəsində qəbul olmuşam. 2016-cı ildə yenidən qəbul imtihanına keçirilərində 644 bal toplayıb Bakı Dövlətin Tarix Fakültəsində qəbul olmuşam. 2017-ci ildə isə nəhayət 685 balla Prezident Yana Dövlət İdarəçilik Akademiyasının hüquq ixtisasına qəbul olmuşam və hal-hazırda həmin fakültənin birinci kurs tələbəsiyəm. Belə maraqlarıma gəldikdə isə boş vaxtlarımda xalq musiqilərinə, muğam və aşıq musiqilərinə qulaq asıram, sonra bədii ədəbiyyat oxuyuram, dedektiv janrında, psixoloji janrında bədii ədəbiyyat oxuyuram. Belə hobbim isə futbola baxmaq. Pərvanə xanım, deməli siz filologiyadan, tarixdən imtina eləmişsiniz. Yenidən hazırlaşmışsınız və hüquqşünaslıq fakültəsinə qəbul olun. Deməli, məqsədiniz hüquqşünas olmaqdır. Siz dediniz, ikinci sinifə qəbul olunmuşsunuz. Bəs birinci sinif nə oldu? Əslində, mən birinci sinifə necə oldu? Üçüncü sinifə götürmək istədilər. Sadəcə, biraz problem yanaşanıza, ona görə ikinci sinifə götürdülər. Məktəbə gedərkən vurma zədbəli, yazma, pozmaq, hər şeyi bilirdim ona görə. Eksternən, belə deyək də. İkinci sinifə götürdüm. Biz sizə, Pərvanə xanım, uğurlar arzulayırıq. Siz həqiqətən çox əzmikar və məqsədiniz üçün mübarizə aparan bir gəncsiz və məncə bugünkü oyunumuz maraqlı olacaq. İnşallah. Elə isə gəlin mövzu seçiminə keçək. İlk mövzu dil ədəbiyyat olsun. Dil və ədəbiyyat. Pərvanə xanım dil və ədəbiyyat mövzunu seçdi və biz Pərvanə ilə dil və ədəbiyyat mövzusunda oyunumuza başlayırıq. Cümlənin ikinci dərəcəli üzvü tamamlıqla baş üz olan xəbər arasında tabellik əlaqəsinin hansı növü olur? Vaxt getməsin, idarə əlaqəsi. İdarə əlaqəsi. Düzdür. Növbəti sual. Onunla üz-üzə gələndə çox sevindim. Bu cümlədə feili bağlama tərkibi ilə ifadə olunan cümlə üzvü hansıdır? Vaxt getməsin, zaman zərfli. Tamamilə doğrudur. Və üçüncü sual. Abbasqulu Ağa Bakıxanovun yaradıcılığında mühüm yer tutan bu əsər avtobioqrafik səciyyə daşıyır. Burada müəllifin Polşada, xüsusilə Varşavada keçirdiyi həyat, şairin öz vətəninə olan yüksək məhəbbəti təsvir olunur. Şairin həqiqi səadəti, xoşbəxtliyi vətəndə yaşamaqda gördüyü bu əsər hansıdır? Vaxt getməsi Mirətül Cəmal. Çox sağ olun ki, efir vaxtımıza qənaət edirsiniz. Bu, Mirətül Cəmal məsnəvisidir, düzdür.
Belə? Bəli. Növbəti mövzu. Növbəti tarix və etnografiya. Tarix və etnografiya. Pərvanə tarix və etnografiyanı seçdi və biz Pərvanə ilə tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Pərvanə xanım, Albaniya dövlətində Çola vilayəti ilə Şəki arasında yerləşən bu vilayətdə paytaxt Qəbələ şəhəri yerləşirdi. Bu hansı vilayəti idi? Vaxt getməsin, Lipina vilayəti. Lipina. Düzdür. Növbəti sual. Qədim və erkən orta əsrlər dövründə Azərbaycana iki böyük etnik axın olmuşdu. Birinci axın nəticəsində türk mənşəli Kimmer, İskit, Sak tayfaları Azərbaycanda məskunlaşmışdı. Bəs ikinci axın hansı tayfalarının adı ilə bağlıdır? Vaxt getməsin, Hun tayfaları. Hun tayfaları. Hun tayfalarıdır, düzdür. Xatırladım ki, sizin iki köməyiniz də var. Ümumiyyətlə. Üçüncü sual. 1847-ci ildə yazılmış bu əsər Qarabağ tarixi adlanır. Mirzə Adıgözəl bəyin Qarabağ naməsindən fərqli olaraq bu əsərdə siyasi hadisələrlə yanaşı xanlığın sosial-iqtisadi həyatına dair bəzi faktlar da verilmişdir. Bu əsərin müəllifi kimdir? Mirzə Cəmal Cavanşir. Niyə bir nəfər əl çalır? Mirzə Cəmaldır, düzdür. Pərvanə xanım, beləliklə tarix və etnografiya mövzusunda olub üç suala da cavab verdiniz və üçüncü mövzu. Üçüncü mövzu, yenə. Ümumi mövzunu seçirəm, ümumi. Ümumini. Mədəniyyət və incəsənətdir. Olsun. Ümumi mövzu. Pərvanə Bəşirli ümumi mövzunu seçdi və biz Pərvanə xanımla ümumi mövzuda oyunumuzu davam etdiririk. Sual belədir. Bu heykəl Bakı şəhərində Azərbaycan Dövlət Musiqi Akademiyasının qarşısında yerləşir. Heykəl təraşı xalq rəssamı Tokay Məmmədovdur. Sözü gedən bu heykəl kimindir? Vaxt getdi. Dövlət Musiqi Akademiyasının, yəni keçmişdə konservatoriyanın qarşısında yerləşir. Köməyiniz də var, amma deyəsən, özünüzdə cavab verəcəksiniz. Pərvanə xanım, vaxt bitdi. Üzeyir Hacıbəyov. Üzeyir Hacıbəyov. Üzeyir Hacıbəyli yəni. Bəli, sistem Üzeyir Hacıbəyli. Sovet dövründə Üzeyir Hacıbəyov idi. İndi əslində o Hacıbəyli nəslindəndir və onu da deyim ki, elə Dövlət Musiqi Akademiyası onun adınadır və heykəl də təbii ki, Üzeyir Hacıbəylinin heykəlidir, düzdür. Növbəti sual. Bu mədən 1967-ci ildə Babək rayonunda uçqun zamanı təsadüfən aşkar olunmuşdu. Mədəndə 10 zal və 30 kiloqram ağırlığında qədim çəkic tapılmışdı. 1979-cu ildə bazası əsasında fizioterapiya xəstəxanasının yaradıldığı mədən hansıdır? Vaxt getdi. Babək rayonunda. Naxçıvanda yəni, Naxçıvan Muxtar Respublikasında müavir yəri. Düz mədən olmalıdır, hansısa düz mədəndir məncə. Mədəndə olmalıdır, görmə qədim çəkiş tapılır. Pərvanə xanım, vaxt bitdi, cavabınız? Düz mədən olmalıdır mənim fikrimcə, amma tam əlimin deyil. Düz. Düz mədən. Naxçıvanda düz olmalıdır, düz olmalıdır. Fizioterapiya isə düz məncə uyğun gələr. Və bu analitik proseslərdən sonra siz deyirsiniz ki, əmin deyilsiniz. Düz mədəndir. Mən sizin cavabınızı qəbul edeyim, eləmiyim? Bəli, eləyim, düz mədən. Qəbul etdim. Cavabınızı belə də qəbul eləmək olar. Duzdağ mədəndir. Dağ demək, duzdağ mədəndir. Amma bəli, qəbul elədim, düzdür. Və üçüncü, o da həm də 9-cu sualdır. Bu bir görüntülü sualdır.
görüntülü sual. Fərvanə xan, izlədiyiniz fraqment quruluşçu rejissoru Əli Səttar Adakişiyev olan bir filmdəndir. Bəxtiyar Xanzadə, Muxtar Maniyev, Amalya Pənahovanın rol aldığı və var dövlətin vətənə, ailəyə məhəbbəti əvəz edə bilmədiyindən bəhs edən bu film hansıdır? Çox izlədiyimiz təbii ki, Qərib Cinlər Diyarında filmdir. Fərvanə xanım. Afərin sizə. Bu Qərib Cinlər Diyarında filmindəndir. Bir fraqment belə məndən yalnız sizi təbrik eləmək qaldı. Çox buyurun Fərvanə xanım. Gəlin bir də alqışlayaq. Fərvanə xanım, təbrik edirəm sizi və siz finaldasınız. Finalda uğurlar arzulayıram sizə. Çox sağ olun. Buyurun. Hörmətli tamaşaçılar, biz isə keçirik növbəti seçim turuna. Hazırsınız? Sual belədir. Hansı şəhər keçmişdə Yezidiyyə adlanıb? Vaxt getdi. Mirazər Məmmədzadə. Mirazər, buyurun. Bu şəhər Şamaxıdır. Bu şəhər Şamaxıdır, düzdür. Əziz tamaşaçılar, növbəti iştirakçımız Mirazər Məmmədzadədir. Mirazər, buyurun. Mirazər, təbrik edirəm sizi. Oyun turundasınız. Uğurlar arzulayırıq sizə. Və gəlin, bir də sizinlə tanış olaq. Mən Məmmədzadə Mirazər. 2000-ci il iyunun 13-də Bakı şəhərində anadan olmuşam. 2007-ci ildə Bakı şəhər Xətai rayonu 58 nömrəli məktəbin birinci sinifinə daxil olmuş. 2017-ci ildə oranı bitirərək qəbul imtihanlarında iştirak edib 682 balla Bakı Dövlət Universitetinin Hüquq Fakültəsinə daxil olmuşam. Maraqlarıma gəldikdə boş vaxtlarımda yeni yazıçıları aşkar edib, onların bədii ədəbiyyatlarını oxumaq və idmanla məşğul olmaq daha çox üzgüçülüklə. Üzgüçülüklə? Üzgüçülük sayəsində nailiyyətləriniz var mı? Yox, sadəcə peşəkar, öz stresimi atmaq üçün məşğul olum. Yəni həvəskar şəkildə, peşəkar şəkildə məşğul olmuşsunuz? Bəli, həvəskar şəkildə. Mirazər, gəlin keçək mövzu seçiminə. Qaydalarımızda dəyişməz olaraq qaldı. Buyurun. Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Mirazər dil və ədəbiyyatı seçdi və biz Mirazərlə dil və ədəbiyyat mövzusunda oyunumuza başlayırıq. Sual belədir. Nöqsan var ki, yüzlərlə adama zərər vurur. Bu tabiri mürəkkəb cümlədə budaq cümlənin hansı növü işlənmişdir? Vaxt geçsin. Geçsin. Vaxt getdi. Nöqsan var ki, yüzlərlə adama zərər vurur. Tabiri mürəkkəb cümlədə budaq cümlənin hansı növü işlənmişdir? Vaxt dayansın, təyin budaq cümləsi. Təyin budaq cümləsi. Vaxt dayandı, cavabınız? Təyin budaq cümləsi. Təyin budaq cümləsi, düzdür cavabınız. Növbəti sual. Otaq sözü otaq kimi yazılarsa, müasir Azərbaycan ədəbi dilinin hansı norması pozulmuş olar? Bu fonetik normadır, orfografik, daha doğrusu orfografik normadır, yazılı dilə aid olan. Aydındır. Fonetik norma və ya da orfografik norma, bəli. Düzdür. Və üçüncü sual, bu da təbii ki, ədəbiyyat sualıdır. Bu şair 1369-cu ildə Şamaxı şəhərində anadan olmuşdur. Ana dilli şeirimizdə fəlsəfi qəzəlin yaradıcısı hesab olunur. Türk ərzunun formalaşmasında böyük rol oynamış bu ədib bir fəlsəfi cərəyanın yayılmasında mühüm rol oynamışdır. 1417-ci ildə Hələbdə öldürülmüş bu şair kimdir? Bu şair Nəsimidir, əsl adı Seyid Əlidir. İmadətli Nəsimi 1386-cı ilə qoşulmuşdu Firufiçiliyə, 1417-ci ildə Hələbdə öldürülmüşdü, dərsi soyulmuşdu, yəni çox vəhşicəsini öldürmüşdü.
Nəsiminin gəzəlindən, şeirindən nəsə deyə bilərsiniz? Xeyr. Xeyr. Deyə bilməzsiniz, amma ətraflı cavabınıza görə təşəkkür edirəm sizə. Bu, həqiqətən də İmadəddin Nəsimidir. Belə, dil və ədəbiyyatla vəziyyət aydındır. Növbəti mövzu. Tarix və etnografiya. Tarix və etnografiya. Mirazər tarix və etnografiyanı seçdi və biz Mirazərlə tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir. Məhəmməd Cahan Pəhləvan 1175-ci ildə Eldənizlər Atabəylər dövlətinin paytaxtını Həmədana köçürdü. Bəs Eldənizlər dövlətinin 1175-ci ilə qədər paytaxtı hansı şəhəri idi? Vaxt getsin. Vaxt getdi. Dayansın. Vaxt dayansın. Dayansın. Naxçıvan şəhəri. Yəni siz dəqiqləşdirdiniz. Və cavab verdiniz, Naxçıvan. Bəli, bu Naxçıvan idi, düzdür. Növbəti sual. 1410-cu ildə baş vermiş Şəmbi Qazan döyüşündə Qara Yusif bu hökmdarı məğlub edərək Cəlalilər dövlətinin varlığına son qoydu. Bu hökmdar kim idi? Vaxt getdi. Vaxt dayansın. Dayansın. Sultan Əhməd 1413-cü ildə Şəmbi Qazan döyüşündə ondan vəkalətini almışdılar. 1413-cü ildə Qara Pirbuda faktiki hakimiyyət hökmdar oldu. Daha sonra Qara Yusif də onun yəni oğlu idi əslində, yəni hökmdar kimi gəldi hakimdir. Mirazər. Bəli. Siz efirdə çox qalmaq üçün vaxt getdi deyirsiniz, yoxsa? Yox, özüm vaxt gedərək dəqiqləşdirib sonra cavab verirəm. Bu çox gözəl bir taktikadır. Və bu sualın cavabı isə Sultan Əhməddir, düzdür. Ən sevdiyiniz atalar sözü hansıdır, Mirazər? Ehtiyatlı gidin, kürək yerə gəlməz. Yəni, ehtiyat gidin yaraşıqdır. Və çox ehtiyatlı oynayırsınız. Üçüncü sual tarix və etnografiyadan. 1585-ci ilin sentyabrında Səfəvilərlə Osmanlılar arasında baş vermiş bu döyüşdə Məhəmməd xan Toxmağın başçılığı ilə Qızılbaşların əsas dəstələri Osmanlılara ağır zərbə vurdu. Lakin Osmanlıların sayca üstünlüyü Qızılbaşları geri çəkilməyə məcbur etdi. Söhbət hansı döyüşdən gedir? Vaxt getdi. 1585-ci ilin sentyabrında Səfəvilərlə Mirazər vaxtı sağ vaxt dayansın demədiniz və çox maraqlıdır. Sufiyan. Sufiyan döyüşü. Bəli. Bu Sufiyan döyüşü idi, düzdür. Belə, tarix və etnografiyada olan 3 suala cavab verdiniz və... Ümumi. 3-cü mövzu. Ümumi. Ümumi. Çox maraqlı mövzudur əslində. Əlbəttə. İki köməyiniz də var. Bəli. Mirazər ümumi mövzunu seçdi və biz ümumi mövzuda oyunumuzu davam etdiririk. Sual belədir. 1867-ci ildə Parisdə keçirilmiş beynəlxalq sərgidə xan ləqəbli bu heyvan gümüş medala layiq görülmüşdü. Polkovnik Mersiye bu heyvana Paris qadınlarının məftun olduğunu demişdi. Söhbət hansı heyvandan gedir? Vaxt getdi. Hə? Vaxt getsin. Vaxt getdi. Hansı heyvan sizcə hansısa beynəlxalq sərgidə medala layiq görülə bilər? Qarabağ atı. O da Qarabağ atı. Qarabağ atı. Vaxt bitdi, Mirazər. Cavabınız? Qarabağ atı. Qarabağ atı. Qəbul elədim cavabınızı. Amma köməyiniz də var idi. 1867-ci ildə niyə istifadə eləmədiniz? Səhv dedim. Yox, niyə istifadə eləmədiniz? Çünki... Mən dedim, başqa heyvan olmasın əcələ. Yaxşı ki, istifadə eləmədiniz. Çünki sizə lazım olacaq bu kömək. Bu Qarabağ atıdır, düzdür.
Növbəti sual. Mikayıl Müşfiqin yaradıcılığı ilə tanırsınız? Bəli. Onun 30-cu illərdə kitabları var, amma dəqiq adını dəqiq bilmirəm. Onu da deyin görək, Mikayıl Müşfiqin soyadı nədir? Vaxt getdi. Kömədən istifadə edirsiniz. Kim? Cavid. Məhərrəm Cavid, Bakı Dövlət Universiteti Hüquq Fakültəsi 1-ci kurs. Mənim fikrimcə bu İsmailzadə olmalıdır. İsmailzadə? Bəli. Cavid deyir ki, Mikayıl Müşfiqin əsli soyadı İsmailzadədir. Qəbul edirsiniz? Qəbul edirəm. Dediniz ki, Mikayıl Müşfiqin yaradıcılığı ilə tanırsınız. Bəli, tanışım. Hansı şeylərini bilirsiniz? Kaş Obaq olaydı. Yeni Obaq olaydı. Yeni Obaq olaydı. Yəni, ən çox onu tanıyıram. Bir də ona aid olan paymalardan xəbərim var. 30-cu illərin qanlı represiyası. Hansıdır ona aid olan paymalar? Rəsul Rızanın payı Qızılgül olmayaydı. Yaxşı, sizi çox gözlətməyəcəm. Bu, həqiqətən də İsmail Zadədir, düzdür. Belə görünən mirazər siz finala qatılmaq istəyirsiniz. Kim istəməz? Kim istəməz? Bu bir şəkilli sualdır. Şəkildə gördüyünüz qadrlar quruluşçu rejissoru Rasim Ocağov olan bir filmdədir. 20-ci əsrin əvvəllərində baş vermiş kəndli hərəkatı və onun əfsanəvi başçısına həsr edilmiş bu film hansıdır? Rasim Ocağovun filmidir. Vaxt getdi. Şəkildə siz unudulmaz aktyorlarınızı. Bilmirəm. Şahmar Ələkbərov. Tanıyorum hamısını. Şahmar Ələkbərov Qatır Məhəmməd rolundadır. Sadəcə deyil, Qatır Məhəmməd rolundadır. Vaxt bitdi Mirazər. Köməkdən istifadə edirəm. Özünüz cavab vermək istəmirsiniz. Qoy verim də. Qatır Məhəmməd. Necə? Qatır Məhəmməd kinosudur. Şahmar Ələkbərov baş rolda ifadə edirdi. Burada bir casus daxil olur. Neysə, o da ki, sonrakıdır. İkinci aktorumuz kimdir? Bu Məmmədov, Həsən Məmmədov olmalıdır. Həsən Məmmədov. Sonra? O qadını da tanıyıram. Bədir Bəyli. Safra xanım İbrahimova. Amma bu kişi də yadımda qalmıyor. Və, bəli, qadr biraz yəni onun üzü görsəmir. Amma bu bizim Babəkimiz Rasim Balayevdir. Qatır Məmməd dediniz. Bəli. Kəndli hərəkatının əfsanəvi başçısı olan Qatır Məmməd sizi finala apardı. Qatır Məmməddir. Belə mirazət, buyurun. Təbriklər və finalda da uğurlar arzulayıram sizə. Çox sağ olun. Buyurun. Hörmətli tamaşaçılar, məncə bugünkü yarışmamızın final turu maraqlı olacaq. Çünki gənclərimiz çox maraqlı oyun nümayiş elətdirdilər. Beləliklə, biz keçid alırıq final turumuza. Final! Hörmətli tamaşaçılar, biz final turundayıq və bugünkü çox vacib yarışmamızın finalında 3 finalçımız, 3 intellektualımız var. Mirazər Məmməzadə, Pərvanə Bəşirli və Əsədullayev. Hörmətli finalçılar, finala gəlib çatmağınız münasibəti ilə hər birinizi təbrik edirəm və hər birinizə də uğurlar arzulayırıq. Hazırıqsa final sualı. Bu sual görüntülü sualdır. Gəlin izləyək. Səhər çağı göy meşədən dərdik sən yax çiçək Sərdik səni ax çiçək Birdən-birə ağələrlə Özələşdin ax çiçək Ağələrdən elə bil ki Ağələşdin ax çiçək Çiçək, çiçək, ax çiçək Ömrümə bəzəyə çiçək
Dostlar, əziz intellektuallar, izlədiyiniz fragmentdəki mahnının adı Ağ çiçəyimdir. Mahnını ifa edən isə sevimli ifaçımız Şövkət Ələkbərovadır. Bəs bu gözəl mahnının bəstəkarı kimdir? Vaxt getdi. Mirazər Məmmədzadə. Ələkbər Tağıyev. Səhvdir cavabınız. Oyun iki nəfərin arasında gedəcək. Yəni, Pərvanə xan və Əsəd. Vaxt getdi. Pərvanə Bəşirli. Pərvanə xanım, bu gözəl mahnının bəstənkarı kimdir? Əslində, belə soyadı təxmin edir. Ramizli adı da, soyadın təxmini Ramiz. Ramiz deyil. Ramiz Mirişlini nəzərdə tuturdunuz. Səhvdir cavabınız, yox. Və Əsəd, gəlin sizdən soruşdur. Siz tək qaldınız. Mənim dəqiq versiyam yoxdur, amma Emin Sabit oğlu deyirəm. Dəqiq versiyanız yoxdur. Emin Sabit oğlu. Emin Sabit oğlu deyirsiniz. Final turumuzda bir xüsusiyyət var ki, cavabınızı qəbul edim, sualını vermirəm. Çünki bu qaydada yoxdur. Və Əsəd, çox təəssüf də demirəm. Çünki bu həqiqətən Emin Sabit oğludur. Bəli, Ağ çiçəyin mahnısının bəstəkarı bizim böyük bəstəkarımız Emin Sabit oğludur. Beləliklə, Əsəd, təbrik edirəm sizi və hörmətli tamaşaçılar, bugünkü yarışmamızın, sonuncu, dördüncü onluğumuzun qalibi final turunda, ilin finalında iştirak edəcək intellektualımızın adı Əsəd Əsədullayevdir. Əsəd, buyurun. Əsəd, təbrik edirəm sizi. Dəqiq versiyanız olmasa da, amma sizdə olan bu qeyri-dəqiq versiya düzgün cavabı idi. Təbrik edirik sizi, Əsəd. Bilirsiniz, bu dördüncü onluq idi, dördüncü onluğun oyunudur. Təbrik edirik sizi və ürək sözlərinizi eşitmək istəyirik. Ürək sözləriniz var yəqin ki. Buyurun. Əlbəttə ki, bu yarışmanın təşkil olunmasında əmək keçən hər kəsə, xüsusən Dəlik müəllim, sizə təşəkkür edirik. Və burada bizə öz valideynlərimizə, öz müəllimlərimizə təşəkkürümüzü bildiririk və Rahilə təşəkkürümüzü bildiririk ki, belə bir köməkliyi bizə göstərdi. Həqiqətən oyuna çox sağ olsun. Çox sağ olun. Mən də sizi bir də təbrik edirəm və finalda maraqlı, çox vacib bir oyun gözləyir sizi. Ona görə finalda görüşənə dək. Çox sağ olun. Buyurun. Bax belə, hörmətli tamaşaçılar. Mən Azərbaycanlıya Milli Bilik Yarışmasının 7-ci mövsümünün finalında iştirak edəcək 4-cü iştirakçının adı da bəlli oldu. Bu, Əsəd Əsədullayevdir. Savadı, zəkası ilə bilik meydanda mübarizəyə qatılan 4 gəncimiz cəmi bir həftədən sonra yenidən qalibiyyət uğrunda döyüşəcəklər. Bugünə qədər oxuduqları, öyrəndikləri, Azərbaycanla bağlı sahib olduqları biliklər onlara böyük qalibiyyət, ilin qalibi adını qazandıracaq. Düşünürəm, mübarizə asan olmayacaq. Amma əminliklə deyə bilərəm ki, çox maraqlı olacaq. Tüm bunlar bir həftədən sonra əsas məqsədi Azərbaycanımızı tanımaq və tanıtmaq olan Mən Azərbaycanlıya Milli Bilik Yarışmasının 7-ci mövsümünün finalında yaşanacaq. Bugünlük isə bizə sizinlə sağollaşmaq qalır. Gələn həftə görüşənə dək. Hələlik.